Prezident İlham Əliyevin sərəncamları ilə avtomobil yolları Dövlət Agentliyinə Şəki rayonunun Qaraməryəm İsmayıllı Şəki Şirinbulaq avtomobil yolunun tikintisi məqsədi ilə 12 milyon manat, Qaraməryəm İsmayıllı Şəki avtomobil yolunun Oğuz Şəki hissəsinin yenidən qurulması məqsədi ilə isə 10 milyon manat vəsait ayrılıb. Dövlət başçısının digər sərəncamları ilə Təhsil Nazirliyinə Qəbələ rayonunun Zarağan kəndində 528 şagirdlik yeni ümumi təhsil məktəb binasının tikintisi üçün 1 milyon 500 min manat. Qobustan rayonunun Təklə Mirzəbaba kəndində 132 şagird yerlik yeni ümumi təhsil məktəb binasının tikintisi üçün 1 milyon manat, Şəkidə 960 şagirdlik yeni ümumi təhsil məktəb binasının tikintisi üçün isə 2 milyon manat ayrılıb. Prezident İlham Əliyev Qəbələ rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən 10 ədəd subartizyan quyusunun layihələndirilməsi və qazılması məqsədilə 700 min manat melorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinə ayrılıb.